Salam əziz 8-ci sinif şagirdləri, 8-ci sinif KSG 7 nümunəsini izah edəcəm sizlər üçün. İzaha keçməmişdən əvvəl onlayn hazırlıqlarımız haqqında deyim. Onlayn hazırlıqlar üçün 0-5-380-də OSK-31 nümunəsini WhatsApp ilə yazıb əlaqə saxlaya bilərsiniz. Onlayn hazırlıqlarda həm dərsliyimizdən, həm Namazovdan, həm din vəsaitindən, həm başqa vəsaitlərdən istifadə olunur. Həm 5-ci sinifdə, yəni 0-8-ci sinifə qədər riyaziyyatı öyrənirsiniz, bilirsiniz ki, bu vacibdir. Siz artıq gələn 9-cu sinif olacaqsınız, buraxılışa hazırlaşacaqsınız və buraxılışa 9-cu siniflər içərisində çox görürəm, çox 9-larda əziyyət olur. Çünki 9-cu sinif buraxılış zamanı sən Namazovdu, dərslikdir, belə şeylər işləməyəcəksən, güvəndir, topludur, hədəf, yəni başqa kursların kitablarını işləməyə məcbursan və çox-çox sınaqlar işləməlisən. Amma gəlir uşaq, heç adi kəsirləri bilmir, onluq kəsirləri bilmir, faiz bilmir, adi hesablamaları bilmir, tənasüb bilmir, nisbət bilmir, məhçulu bir məhçulu tənlikləri bilmir, tənlik həll edə bilmir, kəsir bilmir, ümumiyyətlə belə şeyləri bilmir. Gəlib sonra 9-a hazırlaşanda həqiqətən çox çətin olur. Ona görə çalışın ki, 8-ci sinifi bitirənə qədər 5-dən 8-ə qədər mövzuları da təkmilləşdirəsiniz və daha sonra 9-cu sinif buraxılışa hazırlaşanda sizlər üçün rahat olsun. İndi gəlin başlayaq suallarımıza. Birinci sualına. Birinci sualda deyir ki, x kvadratı minus 4, 1 minus 1 bölünsün, x plus 2 bərabər də 0 tənliyini həll edin. Ümumiyyətlə, bu tənlikdə nə görürsən? Görürsən ki, hasildir, yəni vurmadır, vurmanın kənarında mötərizələrdir. Yadında saxla ki, əgər misal 0-a bərabərdirsə, ortada vurma işarəsi olsa, ortada toplama olsa, çıxma olsa fərqi yoxdur. Mötərizə olsun, modul olsun, 0-a bərabər olanda onları ayrı-ayrılıqda götürüb 0-a bərabər etməlisən. X kvadratı minus 4, bu 7-ci sinifdən gələn bir qaydadır sizlərə, bərabər də 0. 1 minus 1 bölünsün, x plus 2 bərabər də 0-a. Biz bilirik ki, ən birincisi, biz bilirik ki, məxrəc bərabər də 0 ola bilməz. Bu qaydanı bilirik. Bir də uşaqlar, bu yazdıqlarımı bu şəkildə, PDF şəklində, videonu yükləmişəm, YouTube-a yükləyəcəm. Amma bu yazdıqlarımı bu cür video şəklində, yazı şəklində, yəni PDF şəklində əldə etmək istəyirsə, WhatsApp nömrəmə yaza bilərsiniz. X, yəni bu yazılanlar bu cür yazı şəklində qalacaqlar və sizə göndərə bilirəm. Ona görə mən burada x plus 2 fərqlidir 0 yazıb, məxrəc 0-a bərabər ola bilməz. X bərabər deyil, mənfi 2. Yəni, x-in yerinə mənfi 2 heç vaxt qoya bilmərəm. Niyə görə? Çünki x-in yerinə mənfi 2 qoyanda məxrəc 0-a bərabər olur. Məxrəc 0 ola bilməz. Aha, bunu buradan bildiksə, indi gəlirik burada həll edirik. Bu da kvadratlar fərqidir. Ortada çıxma, təpədə kvadrat varsa, biz bunu kvadratlar fərqi deyib. Buna 2-nin kvadratı baxa bilərik. Kvadratın altında yatanları bir dəfə çıxırıq, bir dəfə də toplayırıq. Bərabər də 0. Misal 0-a bərabərdirsə, hər birini ayrı-ayrılıqda 0-a bərabər edirik. Hər birini ayrı-ayrılıqda 0-a bərabər edirik. X bərabərdir 2, x bərabərdir mənfi 2 olur. Və dedi ki, x bərabər mənfi 2 kökünü götürə bilmərik. Çünki burada demiş ki, yaxı, məxrəc 0-a bərabər ola bilməz. Demək ki, biz alın bir cavabı qalır. X bərabərdir 2 cavabımızdır. İndi keçək ikinci suala. İkinci sualda 10 faizli 20 qram duz məhluluna nə qədər duz əlavə edilərsə 20 faizli məhlul alınır. Bu, sırf 9-cu sinif buraxılışa dəfələrlə düşmüş sualdır. 10 faizli 20 qram duz məhluluna. Bax, bunu bir yola öyrədəcəm. Bu yolla da elə milyon faiz deyirəm buraxılışa düşürə. Onda necə eləyəcəksən? 20 faizli məhlul alınır. Bu, məhlul alınır bilirsin nə deməkdir. Yəni, yeni faizli məhlul alınmağıdır. 20 faizli məhlul alınar. Bu cümləni görəndə bil ki, bu yeni faizli məhlulun alınmağından danışır. Bu yeni faizli məhlulun alınmağından danışır. Alınmağıdır. Yeni faizli məhlulun alınmağıdır. Yəni 20 faizli məhlul alınar, 5 faizli məhlul alınar. Neçə faizli məhlul alınar? Lap x faizli deyə. Məhlul alınar sözünü görəndə nə edəcəksən? Hansı düsturunu hesablayacaqsan? Omega olmasın, lap belə olsun. Yeni faizli. Yeni faizli məhlul da. Yeni faizli məhlul bərabərdir. Burada olacaq maddə böl məhlul vur 100%. Bax, düstur belədir. Bir də sizə bir söz deyim. Əgər misalda sizə
duz məhluluna nə qədər duz əlavə edilir? Duz əlavə etmək duz maddədir. Ümumiyyətlə, məhlul deyilən bir şey məhlul. Məhlul tərkibində nə məhluludur bu? Duz məhluludur. Duz məhlulu o deməkdir ki, bunun içində duz və su var. Bak, duz məhlulu budur. Özür, duz məhlulu nə qədərdir? 20 qramdır. Bu duz məhlulu deyir ki, 20 qram duz məhluluna. Duz məhlulu, məhlul özü bir təsəvvür bir stəkan götürmüşsən, içində bir qaşıq duz tökmüşsən, qarışdırmışsan, orada duzlu su alındı da. Duz, bu duzlu su duz məhluludur. Duz məhlulu 20 qramdır. Bunu kimyadan bilirsiniz. Duz məhlulunun içində bir duz var, bir də ki su var. Bunun içində 20 qramın nə qədəri duz, nə qədəri sudur, sən bunu bilməlisən. Niyə görə bunu bilməlisən? Çünki duz maddədir. Yadında saxla ki, məhlulda burada düsturda maddə böl məhlul var. Ha. Məhlul məlum məsələdir ki, yaxşı bunun yerinə 20 qram yazılsa. Çünki məsələnin özündə verir ki, 20 qram duz məhluluna. Məhlul budur, 20 qramdır. Bəs maddə nə qədərdir? Biz bunun tərkibində olan duzun nə qədər olduğunu bilməksiz. Çünki maddə böl məhlulda maddənin yerinə burada qramlar yazılır. Maddə neçə qramdır? Məhlul neçə qramdır? Onlar yazılır. Maddənin neçə qram olduğunu bilməksən, maddənin neçə qram olduğunu bilmək üçün sənə deyirək 10%-li 20 qram düz məhlulunda. 20 qram ümumi duz məhluludur. Yəni suyla duz bir yerdədir. Bəs bunu 10%-li deyir də. 10%-li 20 qram. Bu biz nə deməkdir? Yəni 20 qramın 10%-i duzdur. 10%-li 20 qram duz məhlulu. 10% duz məhlulu. Məhlulun içindəki duz 10%-dir. Bax, bu sözləri tutmaq lazımdır burada. Yəni, biz burada deyirik ki, 20 qramın 10%-i duzdur. Bunu tapmaqdan ötürü 20-ni vururuq 10-a, bölürük 100-ə, bu edir 2 qram. Demək, 2 qram duz var. Yadda saxlayın ki, bu düsturda dedim ha, yeni faizli məhlul alanda maddə böl məhlul vur 100% olan düsturda maddənin yerinə indi burada 2 yazacağam. Məhlulun yerinə 20 qramdır, 20 yazacağam. Bizə deyir ki, duz əlavə edilərsə. Duz əlavə ediləndə sən stəkandır, stəkanın içində su ilə duz var. Buna təzədən duz əlavə etməksən. Duzu hara əlavə edirsən? Məhlulu əlavə edirsən də düzdür. Çünki stəkanın içində su ilə duz birlikdə idi axı. Sən maddə əlavə edəndə həm məhlulun artır, həm də sənin onsuz da stəkanın içində bir qaşıq duz var idi. Yenə duz stəkanın da duzluluq artır. Biraz da içsən görəcəksən, ama biraz da duz olub bu. Duzluluq artır. Demək ki, duz əlavə, yəni maddə əlavə edirəmsə, həm maddə artır. Nə qədər dediyinə görə ikisi yazıram, bilmirəm axı nə qədərdir. Həm də məhlulun içində artır. Yox, əgər sən su əlavə etsəydin, bax, spirtli ola bilər, məsələ, yağlı ola bilər, efirli ola bilər, nə bilim, benzinli ola bilər, kimyada da rastlaşmışsan belə məsələlərinə. Əgər su əlavə edirsənsə, su yalnız məhlula əlavə olunacaqdır. Onda mən maddə elə olduğu kimi saxlayıb, maddə böl məhlul istəyir x kimi saxlayacaqdım. Bax, indi deyirəm ki, burada plus x hər ikisini əlavə edəcək. Çünki maddə əlavə edəndə həm maddə artır, həm məhlul artır. Yeni faizli məhlul mənə deyir 20%-li olsun. Onda 20 bərabərdir. Maddəmiz 2 idi, məhlulumuz 20 idi, vur 100. Mənə deyir, nə qədər duz əlavə edirsə, duz maddədir deyə, həm surət, maddə surətdə, məhlul məxrəcdədir. Axı, nə qədər dediyinə görə bilmirəm, həm maddə artacaq. Biz duz əlavə eləyəndə onsuz da məhlul artacaq. İstəyirsən duz əlavə elə, istəyirsən su əlavə elə, istəyirsən başqa bir şey et. Onsuz da məhlula nəsə əlavə eləyəndə məhlul artacaq. Əlavə etmək, artmaq deməkdirsə, məxrəcim həmişə artacaq. Demək, məxrəc üstə həmişə x gəlirəm. Amma maddə əlavə edirsənsə, onda surəti də artırırsan həmin qədər. Surətə də x əlavə etsən. Yox, əgər su əlavə edirsənsə, onda surətə əlavə etmirsən. Surəti 2 saxlayıb, ancaq su məhlula əlavə edirsən. Yəni 20-sinə x gəlsən. Yaxşı mı? Sizə bir söz deyim. Burada vuruq hasildir. Onda 2 plus x bölünsün. 20 plus x bərabərdir. Vuruq hasil. Vuruqlardan biri verilmədik də hasili məlum vuruqa bölürlər. Yəni 20-ni böl 100 şəklində yaza bilərəm. Sonra bunları çarpaz vurmamışdan əvvəl hələ bunları qısa aparıb 5-də 1 yazsam əgər 2 plus x bölünsün 20 plus x
x bərabərdir 5-də 1 yazıb. Bunları çarpaz vursam. 2-ni 5-ə vuranda edəcək 10 plus 5 x bərabər 20-ni 1-ə vurub 20 plus x-i 1-ə vuranda x. X-i sayı bir tərəfə edədilər, bir tərəfə olsa 5 x minus x. Çünki x bu üzə keçəndə əks işarəyə keçir. Üstə gəl x olduğuna görə çıx x olaraq keçirdim. 20 müsbət 10-dur. Bu üzə keçirdəndə mənfi 10 olaraq keçirdəcəm. 5 x-dən x çıxmaq 4 x-dir. Çünki 5-dən alma var idi. 1 dənə alma getsə 4-dən alma qalır. Bərabərdir. 20-dən 10 çıxanda qalır 10. X də bərabərdir. 10-u 4-ə bölmək 2,25 2,5 edəcək. 10-u 4-ə böləndə 2,5. Bunu çubuğuna bölüb göstərə bilərəm sizə. Bax, 10 böl 4. 10-un içində 4 2 dəfədir. Elədi 8. 10-dan 8 çıxanda 2. 2 4-ə bölünmürsə əgər bura vergül yazıb, bunu 10-luq kəsə çevirə bilərik. Və vergül yazdığına görə bura istədiyin qədər 0 yaza bilərik. 20-ni 4-ə böləndə 5 qalır. Burada da eləyir 20. Bitdi. Cavab elədi 2,5 etdi. Demək keçək 3-cü misala. 3-cü misal, tənliyin köklərinin cəmini tapın. 1 bölə x plus 2 üstə gəlsin 2 x minus 10 x kvadratı minus 6 bərabərdir 0. Tənliyin kökləri cəmini tapmaqdan ötürü dedik ki, misal 0-a bərabərdirsə, bunlar ayrı-ayrılıqda 0-a da bərabər həll edib tapa bilərəm. Ya da bunları ortaq məxrəcə də gətirə bilərəm. Necə istəsə eləyə bilərik, amma burada əvvəlcə bir şeyi nəzərə almaq lazımdır. Seçin, nəyi nəzərə almaq lazımdır burada? Həmişə yadda saxlayın ki, əgər məxrəc 0-a bərabərdirsə, bax, x plus 2 məxrəcdə dəyişən varsa, bərabər deyil, 0 götür. Məxrəcdə dəyişən varsa, onu 0-dan fərqlərlə və denən ki, mənfi 2 qiymətində bu mənfi 2 qiymətini ala bilməz. X bərabər deyil mənfi 2, yəni mənfi 2 qiymətini ala bilməz. Çünki mənfi 2 alanda məxrəc 0-a çevriləcək. Burada da denən ki, x kvadratı minus 6 bərabər 0-a x bərabər deyil, bərabər deyil götürək. Çünki məxrəc 0-a bərabər ola bilməz. X kvadratı bərabər deyil 6-ya, x bərabər deyil plus minus kök altında 6-ya. Deyirik ki, tənliyin kökləri mənfi 2 və plus minus kök altı 6 qiymətlərini ala bilməz. Amma bizə burada tənliyin kökləri cəmidir. Tənliyin kökləri cəmi, tənliyin kökləri hasili viyə terimidir. Gəl, biz bunu viyətə gələk. Bunlara əvvəlcə eyni məxrəcə gəlsəm, yəni x plus 2 və x kvadratı minus 6 mənim ortaq məxrəcim olsa toplamada da düzdürmü? Onda sürətimiz nə olacaq? Sürətimiz olacaqdır ki, hər ikisinin ortaq məxrəci budursa, ortaq məxrəci birincinin məxrəcinə bölürəm. Birincinin məxrəcinə böləndə qalacaq x kvadratı minus 6. 1-ə vuranda elə x kvadratı minus 6 edəcək. Üstə gəl. Bu ortaq məxrəci, aşağıda olan ortaq məxrəci, ikincinin məxrəcinə bölsəm x plus 2 qalacaq. 2x minus 10, yəni surəti vururam x plus 2 bərabərdir 0-a. Biz bilirik ki, məxrəc 0 ola bilməz və mən də o qiymətləri göstərdim ki, məxrəc 0 ola bilməz. Məxrəc 0 ola bilməzsə, onda məxrəci götürmürəm. Ancaq nə edirəm? Surəti götürürəm. X kvadratı minus 6 plus 2x minus 10 x plus 2-ni 0-a bərabər edirəm. Məxrəc 0 ola bilməz deyə surəti 0-a bərabər götürürəm. X kvadratı minus 6. Vurub atsam, bilirsiniz ki, bunu buna bir dəfə vurmaq lazımdır, sonra da bir dəfə buna vurmaq lazımdır. 2x-i qabaqda da öz işarə müsbətə diqqət edirik. Müsbət 2x-ı müsbət x-a vuranda elə müsbət 2x kvadratı yazıram. Mənfi, yox, 2x-i 2-yə də vurmaq lazımdır. 2x-i 2-yə vuranda, müsbəti müsbətə vuranda, müsbət 4x-i edir. Baxın, indi. Mənfi 10-u müsbət x-a vuranda, mənfi 10-u müsbət x-a vuranda, mənfi 10x-i edir. Əgər bunun qarşısında müsbət vardı, ya elə vurduğumu vurduğum işarəyindən də götürürəm. Yox, bunun qabağında mənfi işarəsi olsaydı, vurduğumu, məsələn, mənfi 10x-i almamışam, bu qabaqdakı mənfiyə görə artıq onu dəyişib müsbət 10x-i götürəcəkdim. Qabaqda müsbət işarəsi olduğuna görə, yəni orada bir mənim üçün maneçilik törədmir deyə, elə olduğum işarə tapdığım işarə nə yazıram? Yəni, mənfi 10-u müsbət 2-yə vuranda, mənfini müsbətə vuranda eləyir mənfi, 10-u 2-yə vuranda 20, mənfi 20. Əgər qarşıda, mötəzən qarşısında mənfi olsaydı, onu mənfi 20 yox, müsbət 20 kimi çevirib yazacaqdım. Sadəcə olaraq, müsbət işarəsi olduğuna görə, mənfi 20 almışam, elə mənfi 20 ilə də yazıram. Bərabər də 0-a. X kvadratı, müsbət 2x kvadratı 3x kvadratı eləyir. 3x kvadratı. X-lərə baxaq. Müsbət 4x, mənfi 4x. 1-i müsbət, 1-i mənfi olanda böyükdən kiçik çıxıb böyük işarəsini yazıram. 10-dan 4 çıxmaq 6, böyük mənfi isə mənfi 6x edir.
mənfi 6, mənfi 20, mənfi 26 edir. Bu da bərabərdir 0-a. Və biz tənliyin kökləri cəmidir. Tənliyin kökləri cəmi və ya tənliyin köklərinin hasilini bilmək istəyəndə çevrilmiş kvadrat tənliyə gəlməlidir. Məsələn, çevrilmiş kvadrat tənlik nədir? Yəni x-in qarşısındakı ədəd 1 olmalıdır. Burada x-in qarşısındakı ədəd 3-dür. X-in qarşısında başqa x kvadratının qarşısında əgər başqa ədəd varsa, siz bunu çevrilmiş kvadrat tənliyə gəlmək istəyirsinizsə, hər bir həddi, misal görürsünüz 3 dənə həddən ibarətdir. 1 2 3 hər bir həddi x kvadratının qarşısındakı ədədə bölürsünüz. Yəni 3x kvadratını 3-ə böldüyüm zaman x kvadratı minus 6x-i 3-ə böldüyüm zaman 2x edir. Sonra minus 26-nı 3-ə böləndə mənə lazım deyil. 26 bölü 3 kimi yazın. Cavabı tapmağa lazım deyil. Bərabər 0 yazıram. İndi bu nədir? Bu çevrilmiş kvadrat tənlikdir. Əgər çevrilmiş kvadrat tənlikdə köklərin cəminidir. Köklərin cəmi. Köklərin cəmidir mən, düzdür? Yəni x1 plus 2, x2. Viyet teoremindən tanıysak ki, x1 plus x2 x-in qarşısında dayananın əks işarəsi olurdu. X-in qarşısında dayanan mənfi 2 isə köklərin cəmi müsbət 2 kimi götürəcəyik. Bitti, görürsünüz bu qədərdir. İndi keçirək 4-cü suala. Bir boru hovuzu o birindən 6 saat tez doldurur. Bir boru hovuzu o birindən 6 saat tez doldurur. Birinci boru var, ikinci boru var. İki borudan söhbət gedir. Bir tez doldurmaq falan dediyinə görə tel işarə edəcəm. Tutalım ki, birinci boru tez saatə doldurursa, ikinci boru biri o birindən 6 saat tez doldurur. Üstə gəlindən də götürə bilər, çıxmayla da götürə bilərsiniz. Məsələn, tutalım ki, birinci boru tez doldurursa əgər, birinci boru tutalım tez doldurur. İkinci boru 6 saat gec doldurur da. Ya da belə deyim, bu tez saatə doldurursa, biri o birindən 6 saat tez doldurur da. Tutalım ki, bu tez doldurub. Əgər bu tez doldurubsa, onda bu nə olub? Gec doldurmalıdır da. 6 saat bu tez doldurubsa, onda bu gec dolduran t plus 6 şəklində götürməliyik, düzdürmü? Və biz də bilirik ki, borulardır birlikdə hovuzu 4 saata doldurarlarsa, birlikdə hovuz 4 saat, hər boru təklikdə hovuzu 4 saata doldurar. İndi sizə bir söz deyim. Bu hovuzlu içidir məsələlərində bizim belə bir düsturumuz var. 1 bölək A plus 1 bölək B bərabərdir 1 bölək X-a. Burada X ikisinin birlikdə gördüyü, yəni ikisi birlikdə işi neçə saata görər odur. Bax, X burada ikisi işi birlikdə neçə saata görə. İkisi işi birlikdə neçə saata görər. Burada x onu bildirir. Və sizə də burada göstərir ki, 4 saata doldurar. Demək, x-imiz 4-ü bildirir. Burada 1 böl A, 1 böl B. Məsələn, biri o birinə 6 saat tez doldurur. Biz dedik, biri T-dir, o biri T üstə gəl 6-dır. T məsələn tez doldurub, o birisi gec doldurub da. T saat üstünə gəl 6 saat. Məsələn, T 3-dürsə, biri 3 saata doldurursa, o birisi 3 üstə gəl 6, 9 saat. Görürsə, 6 saat gec doldurub. Bunlar isə T A ilə B-ni bildirəcək. Yəni, 1 böl A-nın əvəzində 1 böl T, T üstə gəl 6-nın əvəzində 1 bölək T üstə gəl 6 götürəcəm. 1 bölək T üstə gələk 1 bölək T plus 6 bərabərdir 1 bölək 4-də. Bu tənlikdə bunu həll eləyib tapsaq, biz bilirik ki, məxrəc 0-a bərabər olmaz, T 0-a bərabər ola bilməz, T 1-də mənfi 6-ya bərabər ola bilməz. Çünki T plus 6-nı 0-a bərabər edəndə T mənfi 6 verir. Yəni T-ni biz tapanda 0 və mənfi 6 cavablarını götürə bilmərik. İndi gəl bunu misal hesablamaq üçün ortaq məxrəcə gələk. Ortaq məxrəc T vurulsun T plus 6-dır. Hər ikisini götürürük bunların. T, T plus 6-nı T-yə böləndə T plus 6 qalır. T plus 6-nı 1-ə vursam eləcək T plus 6. Üstə gəl T vur T plus 6-nı T plus 6-ya bölsəm qalır. T, T-ni 1-ə vursam edir T bərabərdir 1 bölək 4-də. İndi bunları çarpaz vursaq əgər alınacaq. Alınacaq qarşıya. İndi bunu açıq. Surətdə var T üstə gəl T plus 6-dır. Yəni bu mötərizəni götürsək burada T ilə bunu belə qaralasam T ilə T eləyəcək 2 T plus 6-dır. Burada da T kvadratı plus 6 T-dir. Bax, məxrəci vurub açsam bərabərdir 1 bölək T-yə. İndi burada
çarpaz vursam eğer 2 TNT'ye vuranda eləyəcək 2 t'nin kvadratı plus 6 t bərabərdir t kvadratı plus 6 t'yə. İndi t kvadratı hamısını bir tərəfə yazaq. 2 t kvadratı plus 6 t minus t kvadratı minus 6 t bərabərdir 0'a. Burada işarəyə baxın. Bunu bu cür götürəndə 6 t ilə müsbət 6 mənfi 6 t 0-a gedirlər deyə 2 t-dən də t kvadratına çıxanda qalır t kvadratı 0. T də biz dedik ki 0 ola bilməz çünki məxrəc 0 ola bilməz, düzdür? Gəlin də bunu bu cür yox. Burada bunu dəyişdirək. Bizə deyir ki bir boru hovuzu o birindən 6 saat tez doldurur. Bu o birindən tez bir boru o birisini 6 saat tez doldurursa onda gəlin buna t plus 6 yox t minus 6 deyək. T minus 6 deyək. Tutalım ki bu t sadə doldurursa ikinci boru birinci borudan daha tez doldurur. Və 6 saat tez doldurmaq nə deməkdir? Yəni bunlar birinci boru tutalım neçə saat iş görürsə ikinci borudur ki ondan 6 saat çıx. Mən ondan 6 saat daha tez yerinə yetirirəm. Bu cür götürək. Bunu indi belə götürmüşdüm. Gəlin aşağıda bunu. Birinci boru tez sadə, ikinci boru isə 6 saat tez qutarır. Yəni T-dən 6 çıxıram ki, 6 saat mənə lazım deyil, çıxıram onu. Deyirəm ki, tez qutarır onsa. İndi dedik, bunlar birlikdə 4 saat götürülərsə, onda 1 bölək T, birlikdə iş görmək üstə gəlmək deməkdir. 1 bölünsün T minus 6. Əgər biri doldurub, biri boşalsaydı, bu arada üstə gəliyor, çıxma işarəsi olardı. Bərabərdir 1 bölək 4-də. İndi bunları ortaq məxraca gətirsəm, T vurulsun, T plus 6. Onda olacaq t minus 6, t plus 6 üstə gələk. T vurulsun, t plus 6, burada üstə gəliyor, burada çıxdı. T minus 6, t vurulsun, t minus 6, t minus 6-ya böləndə qalır t. Burada yazıram t. Çünki t-ni də birə vuranda edəcəkdir t. Bərabərdir 1 bölək 4-də. 1 bölək 4-də. İndi burada bunları çarpazda t ilə t eləyəcək 2 t minus 6 vurub açsam t kvadratı minus 6 t bərabərdir 1 bölək 4-də. İndi gəl bunları çarpaz vuraq. 4 t-ni 2 t-ni 4 t-yə vuranda eləyəcək 8 t minus 24 bərabərdir t kvadratı minus 6 t. Hamısını bir tərəfə yıxsaq 8 t minus 24 minus t kvadratı plus 6 t bərabər 0. Əks işarəyə yığırıq hər birini eyni tərəfə. Bilirsiniz ki t kvadratı qabaqda olmalıdır. Düzdür? Olacaq mənfi t kvadratı t-lər t kvadratına sarı olmalıdır. 8 t-nin 6 t 14 minus plus 14 t mənfi 24-də çıx 24 yazıb bərabərdir 0 yazıram. Amma ki qarşıda mənfi olanda nə edirdi? Hər tərəfi mənfiyə vurub t kvadratı minus 14 t plus 24 bərabərdir 0 yazıram. İndi bunun köklərini tapıram. Bunun köklərini də bilirsiniz ki ya vietlə tapa bilərik ya diskriminantla tapa bilərik. Vietlə tapsam, yəni t1-i t2-yə vuranda almalıyam buradakının eyni işarə, yəni 24. Amma t1-lə plus t2-ni toplayanda t-nin qarşısındakını əks işarəyə, yəni müsbət 14 almalıyam. Vuranda 24 toplayanda 14 eləyən ədədlər 2 ilə 14, 2 ilə 12-dir. 2 ilə 12 vuranda 24 toplayanda 14 eləyəcək 2 ilə 12 ədədlərini. Biz də demişdik ki, t-miz 2 ola bilməz. Çünki hər boru təklikdə hovuzunu sadə doldurar. Burada niyə 2-ni götürə bilmirik? Çünki biz demişdik axı, biri t sadə, o biri t minus 6 sadə işi yerinə götürür. Mən t-ni tutalım ki, 2 götürürəm. Əgər sən cavabı 2 götürsən, 2 minus 6 mənfi 4 eləyəcək axı. Mənfi 4 saat da mənfi ola bilməz. Demək ki, 2 götürə bilmirsən, cavabı 12 götürsən. Deyirsən ki, biri 12 saat, o birisi isə 6 saat tez. 12-dən 6 çıxanda 12 minus 6, o birisi isə 6 saat. Biri 6 saat, o biri 12 saat da yerinə yetirmiş olacaqdır. 5-ci suala baxaq.
5-ci sualda bir ədədlə onun tərsini cəmi. Bir ədədlə onun tərsini cəmi. Bir ədəd tərs nə deməkdir? Tərs ədədlə 1 bölə x deməkdir. Yəni 5-in tərsi 1 bölə 5-dir. Nəyin tərsini tapmaq istəyirsənsə 1-i həmin ədədə bölürsən. Deyir ki 13 böl 6-dır. Biz də indi gəl bu misalın cavabını. Biz bilirik ki ümumiyyətlə məxrəc 0 olmaz. X fərqlidir. 0-dan götürürük. İndi bunları ortaq nəticə gətirsəm x 13-ü 6-ya böləndə neçə düşəcək? Bir buna baxım. 2 tam 6-da 1 hə? Oradan onu tapa bilməyəcəyik. Yaxşı, gəl ortaq məxrəcə gətirək. Ortaq məxrəc x olsa, bunun məxrəci 1-dir. X-i 1-ə bölsəm, x-x-x-ə vursam, x kvadratı plus x-x-ə bölsəm, 1-1-i 1-ə vursam, eləyir 1, bərabər 6-da 13. Çarpaz vursam, 6x kvadratı plus 6 bərabər 13-ə. Hamısını bir tərəfə yıxsam, 6x kvadratı 13x. 6x kvadratından sonra x-i yazmaq lazımdır deyə. 13-ü də bu üzə keçəndə mənfi 13x eləyir də. Burada da plus 6 var idi, bərabər də 0. Təlliyin köklərini tapmağa çalışsam əgər, təlliyin köklərini tapmağa çalışsam əgər, ümumiyyətlə təlliyin köklərini baxın belə tapacağım. Diskriminatla tapmayacağım. Həmişə müxtəlif üsullar yaxşıdır. 6x kvadratını necə ala bilərik? 6x kvadratını 2x vur 3x ilə tapa bilərəm. Eləyəcək 6x kvadratı. Bəs 1 burdakını necə tapa bilər? Nəyə nəyə vuranda 6x kvadratı eləyər? Bir də nəyə nəyə vuranda 6 eləyər? O ilə tap. Nəyə nəyə vuranda 6 eləyər? Məsələn, 2-ni 3-ə vuranda. İndi, yadında saxla ki, bunları çarpaz vurub topladığın zaman ortadakı ədədi almalısan. Çarpaz vurub topladığın zaman. Əgər almırsansa, onda bunların yerini dəyiş. 2 ilə 3-ün yerini dəyiş, 2 qısın 3 qısın yerini dəyiş. Axır, bunları çarpaz vurub toplayanda ortadakı ədədi almalısan. İndi 2 qısı 3-ə vurduğum zaman eləyəcək 6 qız. 2 qısı 3-ə vuranda 6 qız. 6 qısın 6 qısı topladığım zaman 13 yox 12 eləyir. Özdə mənfi 13 almalıyam. Mən müsbət 12 alıram. Demək, bu deyil. Demək, bunların yerini bir zəhmət dəyişirik. Buradan 3, buranı 2 eləyirəm. 2 qısı 2-yə vuranda eləyir. 4 qısı 3 x 3-ə vuranda eləyir 9x. Bəli, 3x ilə 9x toplayır. 4x ilə 9 toplayanda 13x eləyir mənə. Yaxşı. Axı, mən mənfi almalıyam. Burada o ortadakını olduğu işarəndən, çarpaz vurub toplayanda olduğu işarəndən almazsan. Onda bunların qarşısına mənfi yazıram. Onun üstündə mən mənfi 3-ü mənfi 2-yə vuran zaman yenə müsbət 6 alacağım. Çünki mənfi mənfiyə vuranda müsbət eləyir. Hə, onda 2x-i mənfi 2-yə vuranda mənfi 4x, 3x-i mənfi 3-yə vuranda mənfi 9 eləyir. Mənfi ilə də mənfini biz toplayıb qarşısına mənfi yazırdıq da. Düzdür, elədi mənfi 13x. Bax, ortadakını olduğu işarə ilə də aldım. Və əgər alandan sonra bunları belə bu şəkildə qarşı-qarşıya götürürsən. Yaxşı mı? Qarşı-qarşıya götürürsünüz. Bunları belə qarşı-qarşıya götürürük. İndi necə? Yəni olacaq 2x burada mənfi 3-sə çıx 3 olur. Burada isə 3x mənfi 2-sə çıx 2 olur. Bax, mənim vuruqlara ayırmağım bitdi. Vuruqlara ayırma bu şəkildədir. İndi x-ları tapaq. Siz bilirsiniz ki, misal 0-a bərabərdirsə 2x minus 3 bərabərdir 0, 2x bərabərdir 3-ə, x bərabərdir 3 bölə 2 olur. Daha sonra 3x çıx 2 bərabərdir 0-sa 3x bərabərdir 2, x bərabərdir 2 bölə 3 olur. Aha, ədədlərimizi bu şəkildə aldıq. İndi fikir verin uşaqlar. Burada cavab 2 dənə aldıq. Bu da ola bilər cavabımız, bu da ola bilər cavabımız. Niyə görə cavabını ikisinə götürə bilirəm? Çünki bunların heç biri məxrəci 0-a çevirmir. Mən bir dənə demişdim ki, məxrəcin olmasın, x 0 ola bilməz. Çünki burada məxrəci x var deyə boş x-a 0 ola bilməz deyirəm. Başqa mən 0 cavab almamışam. 3 bölü 2, 2 bölü 2. Hər ikisi cavab ola bilər. İndi baxıram 6-cı suala. 6-cı sualda nədir? Qutuda 4 ağ, 9 qara kürə var. 4 ağ, 9 qara kürə varsa, qutuya bir neçə ağ kürə əlavə elədilər. Bax, ağ, bir də nə var? Qara kürələr var. Deyir ki, qutuda 4 ağ var, 9 da qara kürə var və bir neçə dənə ağ kür əlavə olunacaq. Bilmirəm, axı, neçə dənə x əlavə edirəm. Və oradan təsadüfən çıxarılan kürənin ağ olması ehtimalını tapın. Təsadüfən çıxarılan kürənin ağ olması ehtimalı. Yadda saxlayın ki, ehtimal nədir? Ehtimal siz ta aşağı 4-cü sinifdən keçə-keçə gəlirsiniz. Ehtimal səndən soruşulanın, bax, səndən soruşulan. Əslində belə deyil, adlısı uşaqlar. Sadəcə mən sırf daha rahat dildə, sırf sizin yadınızda qalacaq cümlələrlə deyirəm. Çünki o qədər 9-larda, 11-lərdə görürəm ki, yadda saxlaya bilmirlər, öyrənə bilmir. Eləcə də aşağı sinflərdə hazırlıqlarda görürəm ki, öyrənə bilmirlər. Ehtimal deyəndə bir qəribə bir şey görür uşaqlar gözlərində bu ehtimalı.
adi bir şeydir. Səndən soruşulanın ümumi olan nisbətidir. Səndən, çünki əlverişli sayıların ümumi halların sayına nisbəti deyəndə uşaqlar o əlverişliyini heç yadda saxlaya bilmirlər. Mən də əlverişli demirəm. Səndən soruşulan ümumiyə nisbəti. Ümumi. Nisbət edəndə kəsr qatır. Sözü düz yazmadım. Düz yazım. İmumi. İmumi. Aha, səndən soruşulan ümumi olan nisbətidir. Səndən soruşulan nədir? Səndən soruşulan qutudan bir neçə ağ kürə əlavə etdikdən sonra oradan çıxarılan kürənin ağ olma ehtimalı. Ağ olma. Ağ. Soruşulan ağdır. Demək sən surəti ağın saniyəsi. Ağ nə qədərdir? 4 plus x-dir. Çünki üstünə bir neçədən əlavə olunandan sonra x olur. Ağ olma ehtimalı 3-də 2-dir. Ehtimalın cavabını da verib ki, 3-də 2-dir. Daha nə istəyirsən? 3-də 2 bərabərdir. Səndən soruşulan ağ olmadır da. Ağdakı 4 deyil də. 4-ü sənə əlavə ediblər x-dir. Ümumi nə deməkdir uşaqlar? İmumini tapmalısan. İmumi, bax, 4 var idi. 9 da var idi. Bunlar elədi 13. Axı bir də bir neçə dənə ağ əlavə olunub. Yəni ağla qaranın cəmi birlikdə ümumi olandır. Yəni 4 üstə gələk x üstə gələk 9 sənə ümumini verəcək. 13 plus x. Bu da sənə ümumi olanındır. 13 plus x. Ehtimal bu qədər sadə mövzudur ya. Bu ehtimalı uşaqlar niyə bu qədər böldürlər mən bilmirəm. İndi bunu çarpaz vursam 26 üstə gələk 2x bərabərdir 12 plus 3x. X-lar bir təfə edədilər, bir təfə olsa. Gəl bunu bu izataq, bunu bu izataq. 12-ni bu izatsam, 26 minus 12-də əks işarə ilə keçir. 3x qalır öz evində, 2x ora qonaq gedir, əks işarə ilə gedir gedəndə. 26-dan 12 çıxan da qalır 14 bərabərdir. 3x əks çıxan da x qalır. Demək, bura neçədən ağ əlavə qutuya, neçə ağ kür əlavə olunub? X ağ kür əlavə olunanlar idi, demək 14 dənə ağ kür əlavə olunub. Görsünüz nə qədər sadədir. Bu sualların içində ən sadəsi 6-cı sual idi. 7-ci suala baxıram. Durğun sudakı surəti və kilometr böl saat olan qayıq çayın axını ilə, axını ilə demək çayın surəti üstə gələk qayığın surətidir. Axını ilə 6 kilometr gedib geri qayıtdı. Çayın axma, çayın axın surəti 2 kilometr saatdir. Aha, çayın surətini də verib. Bütün yolun nə qədər T vaxtı sərf olunduğunu göstərən irrasional ifadəni yazın. Aha. Ümumiyyətlə bizə deyir ki, bütün yola nə qədər T vaxtı sərf olunur. Sən fizikanı keçirsən ta 6-dan, 7-dən keçirsən, düzdür. İndi 6-cı sinifdən keçirsiniz. T-ni nə bilirsən? T-ni bilirəm ki, S böl V-dir. Bitti, bu qədər. Əgər bu belədirsə, sənə S-in verib axı, çayın axını ilə 6 kilometr gedib. Axını ilə gedib. O axını ilə sözü bilsən nə deməkdir? Bu qayığın sürəti nə qədərdir bilmirəm. Qayığın sürəti tutalım, qayığın sürəti V olsun. Axın ilə getmək o deməkdir ki, qayıq üstə gələk çayın sürəti. Qayığın sürəti üstə gələk çayın sürəti. Yəni bu sürətləri toplamaq deməkdir. Onda axın ilə demək qayığın sürəti V olsun, üstə gəl çayın sürəti də 2 kilometrdir. Üstə gəl 2. Axına qarşı bu gedib qayıdıb uşaqlar. Bu gedib, bir də qayıdıb. Ümumi 6 kilometr yol gedib də 6 kilometr gedib, bir də qayıdıb. Ümumisi 6 kilometrdir. Bu gedəndə axını ilə gedib axı. Çox rahat olub. Həm özü gedib, həm də su aparıb da onu axını ilə gedib. Bir də var axına qarşı gedirsən. Bax, bir var ki, gəzirsən bulvarda. Məsələn, bulvardasan. Gedəndə, məsələn, biz bulvarda gəzən zaman nə olur? Bir var ki, külək bizi arxadan vurur. Bir də var ki, qarşıdan vurur bizi. Düzdür. Külək arxadan vuranda o gedəndə çox rahatlıqla getmək olur. Amma külək üzümüzə vuranda çətin olur. Düzdür. İnsan gəzəndə də yorulur onda. Həm əgər soyuqdursa külək onda adam insanlar rahat deyilir. Amma arxadan vuranda rahat olur külək. Düzdür. İndi axın ilə getmək üstə gəlməkdir. Çünki sürət onda artır. Bizi külək arxadan vuran zaman istəsiniz biraz sürətimiz də artır. Getdiyimiz yerə də tez çatırıq. Amma külək qarşıdan vuranda həm ayaqlarımız ağrıyır, yoruluruq. Həm o yolu getmək, həm də küləyə qarşı getmək çətin olur. Onda ona görə bu gedib qayıdanda, önce qayıdan zaman axına qarşı olub da qayıdanda qarşı. Axına qarşı olduğuna görə axına qarşı deyəndə bu V qayığın sürəti V-dir. V-dən çıxırıq çayın sürəti. Çayın sürəti 2 verib bizə. Çünki axına qarşı deyəndə çıxma olur, axın ilə deyəndə üstə gəl olur. Bu da bu getməyidir bunun, getməyidir.
Bu isə qayıtmağıdır. Gedib qayıtmağa 6 saat vaxt sərf edib. 6 saat sərf edib. İndi bizim S-imiz 6-dır. V-imizi isə məlum məsələdir ki, V-imizi tapdıq ki, V-imiz bir V üstə gəlir 2-dir, bir də V çıxı 2-dir. Çünki burada 2 dənə V surət var. Və bu gedib qayıtmağı eyni surətlə eləyəməz. Deyəcəksiniz, niyə görə 2 dənə surət ortaya çıxdı? Uşaqlar, bu 6 kilometrli yolu eyni surətlə getməyib, eyni surətlə gedib qayıdıb axı. Gedmə və qayıtma söhbəti olduğuna görə eyni surət heç vaxt ola bilməz. Çünki çayın öz sürəti 2-dir. Gedən zaman bunun öz sürəti də var axı. Bu çayın sürətində bunun öz sürəti orada toplanır. Axı qayıdan zaman çay 2 ilə, yaxşı, 2 ilə axır. Amma qayıdan zaman axı çay bunun istiqamətinə axmır, çay bunun əksinə axır və çay bunun öz sürətini yavaşlatmış olur. Yəni çayın sürəti o zaman çıxılır. Onda bu məsələ bir, əgər gedib qayıtmadısa, onda bir dəfə gedilən yolu T-ni tapırıq. T-ni tapmaq nə deməkdir? S-i V-yə bölmək lazımdır. Bu S-i 6. V-miz gedəndə V plus 2 olub. Bax, T-ni tapıramsa, S-i bir dəfə gedən yola bölürəm. S-i bir dəfə qayıdan yola bölürəm. Qayıdan, S-i bir dəfə gedən surətə bölürəm. S-i bir dəfə qayıdan surətə bölürəm. Bir də bu ümumi yoldur da gedib qayıdıb deyil. Hə, ümumi yol demək toplamaq deməkdir. Toplayıram. Bax, mən T-mi bu cür tapacağım. T-ni bu cür tapacağım deyəni, yəni A-dakı düsturum budur. Bax, bu düsturu da ki, əzbərlə, bu qaydanı əzbərlə öyrən. Bunlar yəni adi, sadə qaydalar deyil. Bunlar sənə həmişə lazım olanlardır. B variantına baxıram. V bərabər 8 km bölü saat sürət olarsa T-ni tapın. Eyni düsturda T bərabər 6 bölünsün. Yəni V qayığın sürəti. Qayığın sürəti 8 olanda 8 plus 2 plus 6 bölünsün 8 minus 2. T də bərabər 6 bölü 8 plus 2 10 üstə gəl 6 bölü 8 minus 2 6. Burada indi T bərabərdir 6 böl 6 6 böləndə 1, o da bərabərdir 1 tam 16-nı ixtisar edək 2-yə, eləyəcək 5-də 3, 1 tam 5-də 3 olacaq. 1 tam 5-də 3 nə deməkdir? 3-ü 5-ə bölmək 0 tam 16, yəni 1 tam 16 saatdır. 1 saat 6 dəqiqə falan belə götürə bilərik. C variantına baxaq. Bütün yola 1 saat 15 dəqiqə sərf olunursa qayığın durğun sudakı sürət tapın. Durğun sudakı sürət bilsin nə deməkdir? Yəni, bu su hərəkət edir. Durğun su bəzən, biz adətən durğun suya göl deyirik, göldəki sürət. Yəni, durğun axarı yoxdur da. Axarı olmayan durğun sudur. Əgər durğun sudakı sürət deyirəmsə, bütün yola... Burada uşaqlar eyni düsturcə variantında 1 saat 15 dəqiqəmiz nə qədərdir onu tapaq? 1 saatımız elə 1 tam götürək. 15 dəqiqəmiz nə qədərdir? 15 dəqiqə bilirsiniz ki, saatın 4-də 1-idir. Saatın 4-də 1-idir. Yəni 15 dəqiqə 60-da 15 deməkdir. Bu da ki, 4-də 1-idir. Qısa edəndə 1 saat 15 dəqiqə 1 tam 4-də 1-idir. Bunu da kəsə çevirsəz 4-də 4-ü 1-ə vurub 4-ünə 1 gələndə deyəcək 4-də 5. Onu T-nin yerinə yazıram 4-də 5 bərabərdir. 6 bölünsün. Bizə durğun sudakı surət istəyir də, düzdürmü? Durğun sudakı surəti demək V plus 2 üstə gələk 6 böl V minus 2. Burada deyirəm ki, V-miz bərabər ola bilməz plus minus 2-yə. Çünki plus minus 2-yə bərabər olarsa onu məxrə 0-a çevirəcək. Bunu fərqli götürürəm. İndi gəl bu sualı həll edək. Bunu həll etməkdən ötürü ortaq məxrəcə gəlməliyəm. Burada yazıram ki, V plus 2, V minus 2 mənim ortaq məxrəcimdir. V plus 2, V minus 2-ni V plus 2-yə birincinin məxrəcinə böləndə qalacaq V minus 2. V minus 2-ni 6-ya vuranda 6 vurmayıb, V minus 2 qalır üstə gəl. Bu məxrəci ikincinin məxrəcinə bölüb sürətinə vurmalıyam. Eləyəcək, onda V minus 2-lə gələcək, V plus 2 qalacaq. 6-nı vuracam V plus 2-yə. Bu bərabərdir 5 böl 4-ə. Düzdür mü? İndi bunu çarpaz vurmalıyam. Bu V plus 2, V minus 2, V kvadratı minus 4-ü verir. Düzdür, düzdür. 5 vurulsun, V kvadratı minus 4 bərabərdir. 4 vurulsun. 4 vurulsun. 6, onu vurub açmaq istəyirdim. 4 vurulsun.
6v minus 12. Burada plus 6v plus 12 yazıq. İndi bunu açalım. 5v kvadratı minus 20 beraber 24v minus 4'e 12 vuranda 48 plus 4'ü biz buna vuranda 4'ü bura vuran zaman həm burada birinciye vurmaq lazımdır, həm də bu hissiyə vurmaq lazımdır. O hissi, onda yəni 4'ü mən bura elə bir ki mötəzidə vurmalıydım. Baxın, 4'ü vuran zaman mən buna mötəzidə vurmalıyım. Onda 4'ü hər ikisinə vurmalıyım. Üstəki 4 vurulsun 6 və 24 və üstəki 4 vurulsun 2, 48. İndi burada 5v kvadratı minus 20. 24 ve 24 ve 48 ve mənfi 48 müsbət 48 aparaq. İndi burada 5v kvadratı gəl 48 ve o yüzden geçirdik. Çıx 48 ve minus 20 beraber de 0 yazıq. İndi burada kökləri tapmağa çalışaq. Kökləri tapsaq əgər. Sizə öyrətdim kimi yenə eləyək. 5v-ni necə eləyə bilərəm ki 5v kvadratı alıb 5v-ni v-yə vursam 5v kvadratı verəcək. Mənfi 20 nəyə vursam mənfi 20 eləyər. Məsələn 4-ü 5-ə vursam mənfi tutalım ya da birdən qabanı mənfi yazacağıq. 4-ü 5-ə vursam 20 eləyəcək. 4'ü 5'e vursam 20 eləyəcək düzdür. Ama mən buraları çarpaz vuranda 25, çarpaz vuranda 4. 25 ile 4'ü nə toplasam, nə çıxsam mənfi 48 vermir mənə düzdür. Ona göre 4 ile 5 götürmürəm. 2 ile 10 götürək tutalım. 5V'ni ona vuranda 50 eləyəcək. 2'ni V'ye vuranda 2V eləyəcək. 50V ile 2V'ni çıxsam 48V eləyəcək. Gördünüz. Ona göre mən burada birine mənfi yazmalıyam ki, həm də 2'ni ona vuranda mənfi 20 almalıyam deyə. Burada mənfini buna versəm, fikir ver, eləyəcək 50V, mənfi 2V. 50'dən mənfi 2, 50V, mənfi 2V. Onda müsbət 48V qalacaq. Amma mənim mənfi 48V lazımdır deyə. Mənfini buna yox, buna verəcəm. İndi baxın, eləyəcəm mənfi 50V, 2-ni V-yə vuranda müsbət 2V. Mən dedim ki, sizə bunları çarpaz vurub, topladığım zaman, düzdür topladığım zaman, indi bunları toplayanda biri mənfi, biri müsbətdir. Böyükdən kiçik çıxıb, böyük işarəsini yazsam, mənfi 48V edəcək, doğru oldu. Və bu belə doğru ortadakı doğru alandan sonra bunları qarşı-qarşıya götürürəm. Qarşı-qarşıya götürmək, yəni 5V, burada müsbət 2 isə plus 2 olacaq. V minus 10 olacaq. Bərabər də 0. İndi bunun köklərini tapsam 5V plus 2 bərabər də 0. 5V bərabər də mənfi 2. V bərabər də mənfi 2 böl 5'ə. Mənfi surət olmadığına görə V minus 10 bərabər də 0. V bərabər də 10 cavabımız olacaq. Hər bir sualı əhatəli geniş şəkildə izah etməyə çalışdım. Bu yazdıqlarım bu cürdə elə PDF şəklində qalıb. Bu PDF əldə etmək istəsəz WhatsApp nömrəmə yaza bilərsiniz. Bir də uşaqlar onlayn dəstəyimizə qoşulsa 05384 3231 nömrəsini WhatsApp-na yaza bilərsiniz. Əgər videoyu bəyəndiysən, video sənə kömək etdisə, mənim izahlarımdan heç olmasa bir sualı belə başa düşdünsə, təşəkkür etmək istəyirsənsə, like düyməsinə basmağı unutma. Bir də abunə ol ki, 8-ci sinif dərsləri və 8-ci sinif KSG-ləri, eləcə də gələn il buraxılışa hazırlaşırsan mövzular üçün həmişə bildirişlər sənə gəlsin. Abunə olmağı unutma, like atmağı, şərh yazmağı da unutmursunuz. Hələlik sağ olun.